Türkiyə prezidenti Rəcəp Tayyib Ərdoğan və onun Ukraynalı həmkarı Volodimir Zelenski arasında telefon danışığı olub. Bu barədə Türkiyə prezident administrasiyası məlumat yayıb. Tərəflər Türkiyədə baş vermiş zəlzələləri eyni zamanda bu gün 1 ili tamam olan Rusiya-Ukrayna müharibəsinə dair prosesləri müzakirə ediblər. Ərdoğan zəlzələ ilə əlaqədar Türkiyə ilə həmrəklik nümayiş etdirən Zelenskiyə təşəkkür edib. Eyni zamanda Türkiyə prezidenti Rusiya-Ukrayna müharibəsində atəşkəs və sülhün əldə edilməsi üçün əlindən gələn hər cür dəstəyi verməyə hazır olduğunuz Zelenski-nin diqqətinə çatdırıb